Tarixin ən qəribə yol qəzalarından biri. Bu hadisə 60 il əvvəl 11 avqust 1965-ci ildə baş vermişdir. İçində 40 nəfər sərnişin olan avtobus saat 20:00-da Ankaradan yola düşür. Səhər saat 03:00 radələrində Həndəqə çatan avtobus nasazlıq səbəbindən yolun kənarında dayanmış yük maşınının arxasına çırpılır. Qəza nəticəsində avtobusa çox cüzi ziyan dəyir. Heç kəs xəsarət almır. Baş verənlər bununla məhdudlaşsaydı, ziyanlı adi yol nəqliyyat hadisəsi kimi qeydə alınardı. Amma bu belə olmadı. Avtobusun vurduğu yük maşınına azot turşusu yüklənmişdi. Fəlakət baş verənə qədər biraz daha az vaxt var idi. Yolun kənarında kiçik bir gölməçə var idi. Sirkə ilə dolu nəhəng molekullar parçalanaraq içindəki kimyəvi maddələr çuxura tökülərək suya qarışdı. Turşu nitrik su ilə qarışdıqda tüstü havanı bürüdü. Bu tüstü də avtobusa doldu. Qəza zamanı yatmış sərnişinlər avtobusun yandığını zənn edərək panika içində çıxmaq üçün qapılara tərəf qaçdılar. Biraz izdiham olsa da xəsarət alan olmamışdı hələ ki. Qəza zamanı biraz da asid turşusu da yola töküldü. Avtobusdan düşən sərnişinlər bu mayenin üzərinə basdıqda ayaqları yanmağa başlayırdı. Gecənin zülmət qaranlığında sərnişinlər kənarda olan gölməçəni gördülər. Lakin o artıq su deyil, asid çuxuru idi. Elə dəhşətli hadisə də bu zaman baş verdi. Sərnişinlər ayaqlarının ağrısını sakitləşdirmək üçün özlərini su olduğunu düşündükləri çuxura atdılar. Gecənin zülmət qaranlığında özlərini asid gölməçəsinə atan 23 sərnişin yanıb əriyərək həyatlarını itirdilər. Yük maşınının sürücüsü Mustafa Selik də dünyasını dəyişdi. Yanıq iyi Həndəqdən 2 kilometr uzaqda da hiss olunurdu. Cəsədlərdən çox az bir qalıqlar geriyə qalmışdı. Hətta sümükləri də ərimişdi. 18 nəfərin qalıqları qəzadan 10 metr aralıda qazılmış çuxura qoyuldu. Çuxurda bir molla cənazə namazı qıldı və çuxur torpaqla örtüldü. Çuxurda vitriolla təmasda olan və sağ qalan yaralıların da vəziyyəti yaxşı deyildi. Bəziləri gözlərini itirdi. Onların bəzilərinin bədənlərində çox ağır yaralar yarandı. Adapazarı Dövlət Xəstəxanasının palatalarını yanıq qoxuları və qışqırıqlar bürüdü. Ağrı böyük idi. 60 il sonra bu qəza bugün çətin xatırlanır. Halbuki bu tarixin ən qəribə və ən dəhşətli qəzalarından biridir.